İnsan hakkında olan Kur'an ayələrine dikkat etsək ve insanın vücudunu təhlil etsək, bize aydın olur ki, insan çox mürəkkəb və dərin bir varlıqdır. İnna xalaqnal insan min nutfetin əmşac nəbtəlih. Quran buyurur, biz insanı qarışıq nütfədən yaratdıq. İnsan səthi bir varlıq deyil, dərin bir varlıqdır, mürəkkəb bir varlıqdır. İnsan mürəkkəb olduğu üçün, dərin bir varlıq olduğu üçün, İnsan üçün göndərilən din də gərək dərin olsun, çox mənalı olsun. Dəfələrlə bu məsələni qeyd eləmişik ki, dini insan prizmasından təhlil etməliyik. Çünki dinlə insanın daxili aləmi arasında uyğunluq və həmahənglik var. İnsanın ruhu çox dərin və əzəmətlidir. Quran buyurur, və nəfəxtu fihi min ruhi. İnsana öz ruhumdan üfürdüm. Ruhu özünə nisbət verir, özü ilə bağlayır. Bu onu göstərir ki, insan ruhu nə qədər dərindir ki, Allah deyir, öz ruhumdan onu öfürdüm. Biz insana və dinə səthi baxışla baxmamalıyıq. Dinin hökmləri, dinin göstərişləri səthi deyil ki, onu rahat şəkildə incələyəsən. Bəziləri dinə səthi baxışla yanaşır deyə çox səhv nəticələrə gəlib çıxır. Dini başa düşmək üçün dərin düşüncə və təhlil tələb olunur. Dini lazım olduğu kimi anlamaq üçün. Çünki din çox dərindir və dərin düşüncə ilə anlaşılır, başa düşülür. Dinimizin ən dərin və mürəkkəb hissələrindən biri, tam qətiyyətlə deyərdim ki, dinimizin ən çətin, ən mürəkkəb, ən dərin hissəsi vilayətdir. Vilayət vəli sözündəndir. Vilayəti qəbul etmək, yəni bir kəsin ağalığını qəbul eləmək. Onu ağa olaraq, rəhbər olaraq qəbul etmək, onun müqabilində itaət etmək. Vəli sözü həm Allah haqqında işlənib Quranda, həm Peyğəmbər haqqında işlənib, həm də imamlara işarə olaraq işlənib. Allahu vəliyyüllezina amenu. Allah möminlərin vəlisidir. Peyğəmbər haqqında da var, imamlar haqqında da dayanmaq istəmirəm ətraflı. Vilayət budur ki, insan öz başının üzərində bir Allah vəlisini tanısın, onu qəbul eləsin və ona tam təslim olsun. Ona itaət eləsin. Burada mən itaət və təslim sözlərini işlətdim. Artıq görünür ki, məsələ bir qədər ağırlaşır. Çünki təslim olmağın, itaətin əleyhinə o qədər əks təbliğat aparılıb ki, İndi təslim, itaət deyəndə çətin qəbul olunur. Həm də insanın təbiəti belədir ki, kiməsə tabi olmağı sevmir, istəmir, bəyənmir. Bu mövzu çox dərin mövzudur və bunun dərinliyi həm də bunun dəyərindən xəbər verir. Çünki bir şey nə qədər səthidirsə bir o qədər dəyəri aşağıdır, nə qədər dərindirsə bir o qədər dəyəri də artıqdır, qiyməti də artıqdır. İnsanlar da belədir. İnsan sadəlöv olduqca dəyəri azalır, dərinləşdikcə, dərin olduqca insanın da qiyməti çoxalır.
Bir adam bir sadə riyazi məsələni həll eləyirsə, ona əhsən demirlər. Məsələ mürəkkəbdirsə, ona hədiyyə verirlər. Fikir yarışmalarında olur ki, axıra yaxın məsələlər mürəkkəbləşir və mürəkkəb məsələnin həlli üçün mükafat verirlər, hədiyyə verirlər. Din özü-özlüyündə çox dərindir, amma onun bir hissəsi var ki, hamısından dərin hissədir. O nədir? O vilayətdir, dinin vilayət bölməsi. Çox dərindir, dərin olduğuna görə də dəyərlidir, qiymətlidir. Sözümün əvvəlində bir hədis deyim ki, mövzunun əhəmiyyəti sizə bəlli olsun. Zürarə İmam Cəfər Sadiq əleyhissalamdan nəql edir bu hədisi, 6-cı imamımızdan. İmam buyurur ki, Bunyəl İslam alə xəmsə, alə xəmsəti əşya, alə salati və zəkati və həcci və savmi və vəlayə. Buyurur ki, İslam binası 5 təməl üzərindədir. İslamın 5 təməli var. İslam 5 sütun üzərindədir. Namazdır, zəkatdır, həcdir, orucdur və vilayətdir. Zürarə soruşur İmam Sadiq əleyhissalamdan. Və əyyü şeyin min zalikə əfzəl. Deyir, ağa, bu 5-dən hansı biri daha üstündür? Bu 5-dən hansı biri daha üstündür? Buyurur ki, əl-vəlayətu əfzəl li'ənnəha miftahuhunnə. Buyurur ki, vilayət daha üstündür. Niyə? Çünki bu qalanlarının açarıdır. Əsas təməldir. Vilayət ən başlıca təməldir. Allah vəlisinin, Allah dostunun itaətində olmaq, onun hökumətini qəbul eləmək, ona təslim olmaq, itaət etmək başqa şeylərin hamısından daha üstündür. Bir hədisdə Peyğəmbərimizdən oxuyum. Buyurur ki, vəල්ləzi bə'asəni bil-haqqi nəbiyyə, vəල්ləzi bə'asəni bil-haqqi nəbiyyə. And olsun, Peyğəmbər buyurur, o Allaha ki, məni Peyğəmbər olaraq seçdi. And olsun, məni Peyğəmbər olaraq seçən Allaha. Ləv ənnə rəculən ləqiyəlləh bi'əməlin səb'inə nəbiyyə. And olsun, məni Peyğəmbər seçən Allaha. Bir insan Allahın görüşünə gedə qiyamət günündə, 70 Peyğəmbərin əməli ilə gedə, 70 Peyğəmbərin salih işlərini apara. Sümmə ləm yəlqəhu bi vilayəti ulil əmri minna əhləl bəyt ma qəbiləllah minhu sərfən və la adla. Amma 70 Peyğəmbərin əməlini aparsın, amma biz əhl-i beytin vilayətini qəbul eləmədiyi halda Allahın görüşünə getsə, Allah ondan heç nə qəbul eləməz. O qədər əməl aparsa belə. Çox hədislər demək olar vilayət haqqında, amma çox dayanmıram. Bir hədisə də işarə eləmək istəyirəm. Bunu da İmam Sadiq əleyhissalam buyurur ki, buyurur, kuffu anin nas. Heç bir şey haqqında mən belə bir şey görməmişəm. Ancaq bu mövzu haqqında görmüşəm. Buyurur ki, vilayət barədə, bizim vilayətimiz mövzusunda cəmaatı azad buraxın. Çox təkid eləməyin. Çox israr eləməyin, cəmaat bunu qəbul eləsin. Cəmaatı rahat buraxın. Demir bu mövzunu çatdırma. Buyurur ki, çox dəridən, qabıqdan çıxma ki, bunu hamı qəbul eləsin. Çox da israr eləmə bu mövzunun üstündə. Çünki insanda ləyaqət olsa, insan layiq olsa, qəlbinin dərinliyində bir nur olsa, ehtiyac yoxdur çox təkid eləyəsən. Və yaxud bir insanın ləyaqəti olmasa, buna layiq olmasa, nə qədər deyirsən deyə, xeyri olmayacaq. Bu, elə bir mövzudur ki, imam buyurur. Çox deməklə deyil, insanın ruhunun lap dərin qatlarına aid məsələdir. İnsan ruhu ilə əlaqəli məsələdir. Kim qəbul edəcək, kim bunu qəbul etməyəcək, elə də sadə məsələ deyil.
Ruhun ən dərin qatlarına aid olan məsələdir. Burada siz çox deyib eşitmək, çox elmi bəhslər, çox israrla sübut eləmək, əlbəttə ki, haqqı çatdırmaq lazımdır. Amma çox buyurur üzərində dayanmayın bu məsələnin. Çox da cəmaatı təkidlə buna dəvət eləməyin. O qalıb insanların öz daxilinə. İnsanlar ruhi vəziyyətlərindən asılı olaraq bunu ya qəbul edəcəklər, ya inkar edəcəklər. Namaz haqqında bunu deməyiblər. Namaz da ləyaqət istəyir, amma bunun qədər yox. Bunun qədər yox. Başqa heç bir dəyər haqqında bunu deməyiblər vilayətdən qeyri. Sözümün bu yerində bir məsələni xüsusi xatırlatmaq istəyirəm sizin üçün. Ən böyük səhvlərdən biri budur ki, çoxları bu mövzunu bir məzhəbin mövzusu hesab edirlər. Bu mövzunu məzhəb kontekstindən gəlin çıxardaq bugündən. Gəlin vilayət mövzusu haqqında zehniyyətimizi dəyişək. Tamamilə dəyişək. Bunu bir məzhəbə aid olan mövzu kimi dəyərləndirməyək. Mən sizə bir cümlə deyim, bu cümləni Məhərrəmin axırına, Aşuraya qədər heç olmasa yadda saxlayın. Cümlə budur ki, nə o kəslər ki, iddia edirlər, biz Əhl-i Beytin vilayətini qəbul eləmişik, bilmək olmaz, düz deyirlər yoxsa yox. Nə də o kəslər ki, özləri deyir ki, biz onu qəbul eləmirik, bilmək olmaz, düz deyirlər yoxsa yox. Məsələnin mürəkkəbliyi bundadır. Zahirə baxmayaq. Bu Əliyəm Vəliyullah deyir, o biri demir, bu vilayəti qəbul eləyib, o biri eləməyib, bu yaxşıdır, o biri pisdir. Bunu belə rahatlıqla belə qəzavət eləməyək. Mövzu daha dərindir. Xahiş edirəm, vilayət mövzusuna səthi yanaşmayaq. Vilayət mövzusuna dərin yanaşaq, dərin təhlil edək. O kəslər ki, vilayəti qəbul ediblər, görəsən doğrudan qəbul ediblər, tələsməyən cavab verməyə, nəticə çıxartmağa. Çoxları iddia elədi tarixdə. Çoxları iddia elədi, axırda tərk elədilər vilayəti, özü də həll edici məqamda. Rahat inanaq elə hər söz iddia eləyənə ki, bu vilayəti qəbul eləyib, rahat inanılası məsələ deyil bu. Hələ imtihanlar olacaq qabaqda. Biri də ki, deyir, mən qəbul eləmirəm, inanaq ona, yox. Deyə bilər, saxın, necə boynuna zorla qoymayacaqsan ki, adam deyir, mən qəbul eləmirəm. Ola bilər ki, özü də bilmir ki, qəbul edir. Adam özü-özündən də baş çıxartmır axərdən. Elə bir sözü özünü tanıyır. Özü-özündən də baş çıxartmır adam. O deyir, qətiyyətlə mən qəbul eləmirəm. Amma onun qəlbi hazırdır qəbul eləməyə. O vilayətdədir. Bir balaca bir şərait lazımdır ki, onun qəlbinin vilayətdə olması üzə çıxsın sadəcə. Bir nəfər Məkkədə idi. Peyğəmbərə qarşı ürəyində kin var idi. Deyirdi ki, mən onu öldürməsəm əl çəkmərəm. Bu qədər kin var idi. Kin az, həddə yox. O həddə idi ki, deyirdi Peyğəmbəri bugün öldürüm ki, rahatlanım. Bu kin məni rahat buraxmır. Gör nə pis adamdır. Gör nə pis adamdır, amma hələ tələsməyək pis deməyə. Pis kimi görünür. Özü də elə bilir pisdir, amma bilmək olmaz. Bir dənə nigarançılığım var, deyir ki, mən bilirəm ki, məni öldürəcəklər, Peyğəmbəri öldürsəm. Peyğəmbər Mədinədədir, Məkkədə. Gedib onu orada öldürsəm, məni də öldürəcəklər, balalarıma kim baxacaq? Deməli, canından da keçməyə hazırdır. O qədər azıqlıdır Peyğəmbərə, canından da keçməyə hazırdır. Bir dənə nigarançılığım budur ki, ailəmə, övladlarıma kim baxacaq? Bir nəfər gəlir, bir müşrik. Ona deyir, Kəbənin qırağında. Deyir, bilirsən ki, mən xeyriyyəçi adamam. Mən sənə söz verirəm ki, sən ged onu öldür, mən sənin ailövün təminatını öz üzərimə götürürəm. Ailövə mən baxacam. Sənin də yol xərci, bütün xərcləri ödəyirəm. Qılıncını götürür, gedir Mədiniyə. Gözləyir ki, məscid boşalsın, fürsət olsun, Peyğəmbər öldürsün. Fürsət tapdı, Peyğəmbərin də üzü o tərəfədir.
Girdi məscidə, qılıncını da gizlədi paltarının altında, qəbasının altında. Peyğəmbər ona baxdı, dedi ki, niyə gəlmirsən məscidə? Dedi ki, sizi görməyə gəlmişəm. Buyurdu ki, bəs paltarının altında gizlətdiyin nədir? Dedi ki, heç özünü itirdi, qılıncdı, yadımdan çıxdı, qaldı. Deyə də gəlir Peyğəmbərin üstünə. Peyğəmbər dedi, bəs o Kəbənin qırağında danışdıqların nə idi? Nə qərarlaşmışsan özündən? Deyib, bunu deyəndə diyandı. Bunu deyəndə diyandı, Peyğəmbər onun qəlbini fəth elədi. Qəlbini fəth elədi. Dedi, ya Rasulallah, gəlmişdim sizi öldürməyə. Dedi, öldür də, gəlmişsən öldürməyə, öldür. Dedi, axı sizi çox istəyirəm. Bəs qərar vermişdin axı. Dedi, qələt eləmişdim, qərar vermişdim. Səhv eləmişdim, qərar vermişdim. İndi heç başa düşmürəm, mənim sizlə davam nə idi? İndi heç başa düşmürəm. Mənim düşmənçiliyim nə idi? Deyə bilərsiniz, möcüzə gördü də, Peyğəmbər qeybdən xəbər verdi. O möcüzələrdən çoxu görürdülər. Nə oldu buna? Nə baş verdi? Mən bilmirəm nə baş verdi. Qılınc əlində canını verməyə hazırdı Peyğəmbər öldürsün. Ailəsini birinə tapşırıb gəlib, birdən-birə dəyişdi. Dedi, əlini ver mənə ya Rasulallah. Əlini götürdü, əşhədü ənnəkə Rasulullah. Şəhadət verirəm, sən Allahın Peyğəmbərisən. Bunun ürəyində vilayət var idi, məhəbbət var idi, özü də xəbərsiz idi. Özü elə bilirdi, nifrət eləyir, amma ürəyində məhəbbət vardı Peyğəmbərə. Kərbəlada nümunələr deyəcək, eşitmişsiniz, demişik və deyəcək. Hədisdə var, axir zamanda ələk olunacaq insanlar. Çox ciddi imtihanlar olacaq. Ələk olunacaq, o tərəfdən bu tərəfə keçəcəklər, bu tərəfdən o tərəfə. Xeyli dəyişəcək insanlar. İndi görürsən o tərəfdədir, imtihan vaxtı bu tərəfdə olacaq. İndi görürsən buradadır, hamıdan da bəlkə qışqırır. Əli, əli deyir, sabah görəcəksən ki, əliyə düşmən oldu. Tarixdə çoxdur, kifayət qədər nümunələr var. Bu məsələyə sadə yanaşmayaq. Kaş vilayəti inkar edənlər hamısı doğrudan inkar edərdi. Kaş vilayəti təsdiq edənlər hamısı doğrudan təsdiq edərdi. Onda məsələ asan olardı. Məsələ çox mürəkkəbdir. Çox mürəkkəbdir. Əli əleyhissalam döyüşürdü. Malik Əşlərə deyirdi ki, sən kimi gəldi vurursan? Mən ürəyinə baxıb vururam. Düzdür o düşməndir, amma mən görürəm onun ürəyində nur var, vurmuram. Qorxuduram getsin arxa cərgiyə, onun ürəyində vilayət nuru var. Düzdür silah əlində mənə qarşı vuruşur, amma mən qəlbin görürəm, qəlbində nuraniyyət var. Gör, haracan çatır bir adamın işi ki, silah əlində Əliyə qarşı vuruşur, ürəyində nur var, hidayət olur, keçir bu tərəfə. Hüseynə qarşı vuruşur, keçir bu tərəfə. Bu çox sirri bir aləmdir. Çox sirri bir aləmdir. Çox mürəkkəb məsələdir. Bir dənə də misal deyim. Bir cavan oğlandır, o da Məkkədə. O da Peyğəmbərlə düşməndir. Gözləyir, neçə illər kin saxlayır ürəyində. Peyğəmbər Məkkəni fəth eləyəndə İslamı qəbul edir, zahirən, yalandan. Girir müsəlmanların içinə. Yalandan qəbul edir. Deyir, indi ki, müsəlmanların içindəyəm, öldürməyə fürsət yaxşıdır. Məni yaxına buraxacaqlar. Hüneyn döyüşü, Peyğəmbər döyüş vaxtı, bu gəlib, cəmaat gedib döyüşür, Peyğəmbər də göstərişlərini verir, bu gəlir, dayanır Peyğəmbərin yanında. Peyğəmbər baxır ona, deyir, niyə getmirsən döyüşə? Burada niyə dayanmısan? Deyir, hə, gedirəm indi. İstəyir Peyğəmbəri zərbə vursun. Peyğəmbər baxır ona, deyir, mən sənin üçün nə istəyirəm, sən mənim üçün nə istəyirsən? Mən sənin xoşbəxtliyi istəyirəm, sən məni öldürmək istəyirsən. Özü deyir ki, bu sözü deyəndə Peyğəmbərin məhəbbəti daxil oldu ürəyimə. Hiss elədim ki, dünyada Peyğəmbərdən daha çox istədiyim adam yoxdur. Deyir, indi Peyğəmbər mənə əmr eləsəydi, ən əziz adamı bu qılıncdan öldür, hazır idim. Bax, belə bir hal yarandı məndə. Bax, nə oldu, düşmən idin?
Bəs nə oldu, öldürməyə gəlmişdin? Məsələ çox dərin məsələdir. Bu gecələrdə icazə versəz, bu məsələni aydınlaşdıraq. Xüsusilə axir zamanda hədislər var ki, özünüz əvvəldən hazırlayın. İmam gəldi, fürsət olmayacaq. Əvvəldən nə idin, o idin. O olacaqsan. Əvvəldən nə idin, o. Gözləmə o gəlsin. O gələnə qədər kim idinsə, orada özünü o göstərəcək. Gələnəcən özünüzü hazırlaşdırın. O gələn kimi qəribə olacaq. Birdən görəcəksən ki, bu bir cəbhədəsən. Yaxud da onun yanındasın. Onu əvvəlcədən deyir, hazırlaşın. Deməyin ki, gələr düzəldər, yox. İslahat, öz daxilinizi islah eləyin o gələnə qədər, o zuhur edənə qədər. Bəzilər ona düşmən olacaq, bəziləri dost. Necə? Bəxtəbəxt məsələdir. Mənim bəxtim gətirdi. Yox, təbii ki, dində bəxtəbəxt məsələ yoxdur. Qəlbdə vilayəti qəbul eləməyin, imama təslim olmağın, özündən fəzilətliyə hörmət eləməyin, təzim eləməyin kökləri var və onu qəbul etməməyində kökləri var. Bu qəlbdədir. Qəlbin lap dərinliyindədir. Nələr səbəb olur adam Allahın dostuna dost olsun və nələr səbəb olur düşmən olsun? Bu barədə danışacaq. Əvvəlcədən mövzunu elan edirəm. Özümüzlə məşğul olmaq üçün. Bəlkə də vaxt az qalıb, bəlkə də fürsət az qalıb. Oturaq özümüzlə məşğul olaq, o xüsusiyyətləri tapaq, varsa bizdə aradan aparaq lazım olmayanları. Yoxdursa lazım olanlar, onları yaradaq öz daxilimizdə. İmam Hüseyin əleyhissalamı çoxları qəbul eləmirdilər, amma qoşuldular ona. Diqqətli olun, xahiş edirəm. Heç kəs sizə belə təqdim eləməsin ki, İmam Hüseynin mübarizəsi Şiə mübarizəsidir. Ən böyük xəyanətdir İmam Hüseynə bu sözü demək. Sünnilərin əleyhinə olan bir hərəkət idi. Çox təhlükəli fikirdir, yalandan deyirlər bu sözü. İmam Hüseyni güya sünnilər öldürüb, yalan sözdür, İmam Hüseyni Yezid öldürüb. Həmin Yezid ki, şiələrdən çox sünnilər öldürüb tarixdə. Məkkədə 3 gün, üzr istəyirəm, Mədinədə 3 gün qətliam edib əhl-i sünnəti öldürüb. İmam Hüseynin qiyamından sonra ilk olaraq əhl-i sünnət Yezidə qarşı qalxdı Mədinədə. Əhl-i sünnətin ağsaqqalları gəldi, gördü və cəmaatı qaldırdılar və əhl-i sünnəti 3 gün namusunu, malını, canını özünə halal elədi Yezid. Yezidin harası əhl-i sünnətə aiddir? Müsəlmanlar, əhl-i sünnət və yaxud şiə bu günlərə qədər bütün ölkələrdə əza saxlayıblar İmam Hüseynə. Faktlarla danışa bilərik, vaxt yoxdur. Mən hər söz üzərində deyansam, gəl 2 saat burada danışım. İmam Hüseyin əleyhissalamın danışıqlarına baxın, şiə ədəbiyyatından bir dəfə də istifadə eləmədi Kərbəla boyunca. İmamətdən danışdı. Görün İmam Hüseyin imamətdən, nə bilim mən, bu məzhəbə aid olan məsələlərdən danışdı. İmam Hüseyin əleyhissalam dedi, mən kiməm? Peyğəmbərüzün qızının oğluyam. Mən Peyğəmbərüzün nəvəsiyəm. İslam ədəbiyyatından istifadə edirdi. Müsəlman ədəbiyyatından istifadə edirdi. Ortaq sözlərdən danışırdı. İndi bir dəstəni alladıblar. Bir dəstə də özü allanmaq istəyib aldanıb, silah əlinə götürüb hamını bidətdə, küfürdə ittiham eləyir. Bunu biz əhl-i sünnət bilməliyik. Bu əhl-i sünnət deyil, bu dinin düşmənləridir. Din libasına bürünüb ki, dindarlar, möminlər, müsəlmanlar arasında parçalanma yaratsınlar. Xahiş edirəm, biz də İmam Hüseyni özəlləşdirməyək. Hərdən biz İmam Hüseyni gizlədirik ki, heç kəs görməsin. İmam Hüseyin bəşəriyyətindir, hamınındır. Xristiyanlar yavaş-yavaş Ərbəyində gedir İmam Hüseynin ziyarətinə. Görmüsünüz? Başqa məzhəblər gedir. Mən Kərbəlada şəxsən əhl-i sünnətdən olan insanların İmam Hüseyni ziyarət eləməyini görmüşəm. Qəribə bir şey deyil, təəccüblənək deyək. Təəccüblü bir şey yoxdur. Getməsələr təəccüblüdür. Ki, Peyğəmbərin nəvəsinin qəbrinin üstünə getmirlər. Tez qəzavət eləməyək. Bugün Allah imtihan eləsə, görəcək kim burada qaldı, kim qalmadı. Hər sevirəm deyənlər, o deməkdir, Əhl-i Beyti sevir. Biri gəldi İmam Sadiqə dedi ki, mən sizi sevənlərdənəm. İmam soruşdu ki, hansı sevənlərdən? Dedi, mənim neçə cür sevən var? Dedi, bəli, bəziləri var, dildə bizi sevir. O mənada yox ki, yalancıdırlar. O mənada ki, emosionaldır onların münasibəti. Qəlblərində o məhəbbət yoxdur. Emosionaldır. Hissi münasibətdir.
Dərin kökləri yoxdur ürəklərində. Emosiya əsaslanan sevgidir. Axir zamanda imtihanlar hədisdə var ki, əsas əhl-i-beyt tərəfdarları arasında olacaq. Saxtakarları düzlərdən ayıracaqlar. Saxtakarlar çoxalıb indi. Yalancılar çoxalıb. Qəlbi vilayətə ziddir, yalandan gəlib girib bura. Özü də bilmir, elə bilir, özü də özünü də alladı. Bir gün imtihan olunacaq. Hədisdə var, axir zaman imtihanı əhl-i-beyt tərəfdarı olmaqda iddialıların içində olacaq. Onların içində saxtakarlar üzə çıxacaq. Ehtiyatlı olun. Ehtiyatlı olun ki, görək harda olacaqsınız, hansı tərəfdə olacaqsınız. Vilayət məsələsi bir məzhəbin mövzusu deyil, qəlbə aid olan mövzudur. Ona görə biz bu bəhsə açmışıq ki, özümüzü yoxlayaq və islah eləyək bu Məhərrəmin bu günlərində. Özümüzü islah eləmək üçün bir fürsətdir. Axir zaman imtihanlarının əsasını bilirsiniz nə təşkil eləyir? Vilayət mövzusu. Kim imamətdə qaldı, kim getdi? Əsas bu təşkil eləyir. Namaz, oruz, həc bu imtihanlar olmayacaq. Bu imtihanlar olmayacaq. Kim qılır, kim qılmır imtihanı olmayacaq. Namaz qılanların içində imtihanlar olacaq ki, kim doğrudan da vilayəti qəbul edərək həqiqi səmimi ibadət edir, kim yox. İmtihanlar bu müstəvidə olacaq. Din daxilində imtihanlar olacaq. Axir zaman imtihanları dindarlıqla dinsizlik imtihanı deyil, həqiqi dindarlıqla saxta dindarlıq imtihanıdır. Düz din saxta dindarlıqdan ayrılacaq. Sözümün əvvəlində dedim ki, çox mürəkkəb məsələdir vilayət. İndi bir dənə cümlə deyirəm ki, vilayət məsələsi çox sadə məsələdir. Elə fikirləşməyin ki, bu mənim danışıq üslubumdur ki, sizi maraqlandırmaq üçün yorulursunuz, belə bir şeylər fikirləşirəm özümdən ki, əvvəl deyim mürəkkəbdir, sonra deyim sadədir ki, cəmaat desin, yox. Bir mövzu haqqında iki fərqli fikir söyləmək olar. Keçmişdə də bunun nümunələrini demişik. Vilayət belə bir məsələdir ki, çox mürəkkəb məsələdir, çox çətin məsələdir, eyni zamanda çox asan və şəffaf məsələdir. İndi hansıdır? Sadədir ya mürəkkəb? Həm sadədir, həm mürəkkəb. Birinci cümlə, imamın imamətini qəbul eləmək. Fəzilətli insanın fəzilətinə təzim eləmək çox mürəkkəb məsələdir. İkinci cümlə budur ki, imamın imamətini qəbul eləmək, Allah dostunun, Allahın sevdiyi adamın, özündən üstün adamın qarşısında təzim eləmək çox sadə məsələdir. Mürəkkəblik və sadəlik var. Bu necə başa düşək? Sadə başa düşək. Bunun mürəkkəbliyi və sadəliyi qəlbə bağlıdır. Qəlbə. İnsanın qəlbinə bağlıdır. Qəlbdə elə şeylər ola bilər, bu məsələ olar çətin. Qəlbdə elə şeylər ola bilər ki, bu məsələ ola bilər asan. Qalıb sənin ürəyində nə var? Ürək bir gündə ola bilər ki, adam heç vaxt razı olmaz ona təzim eləsin. Deyəcək, o kimdir? O kimdir ki, mən onun qabağında ona ehtiram eləyim? İndi təzə söz düşür, bax dəbə, şəxsiyyət pərəstlik. Kim kimə hörmət edir, ehtiram edir, şəxsiyyət pərəstdir bu. Özü bacara bilmir, özü özündən fəzilətlinin qarşısında təzim edə bilmir, edənlərə paxıllıq eləyir deyə bu sözü atır ortaya. Özü bacarmadığını başqasında görür, paxıllıq eləyir, başlayır ki, bu şəxsiyyət davası aparır, nəmnə davası aparır. Eyni şey biri üçün asandır, biri üçün çətin. Nə üçün buna asandır, buna çətin? Bax onun qəlbinə. Bunun qəlbində elə şeylər var ki, çətinləşdirir məsələni. O birinin qəlbində elə şeylər var ki, asanlaşdırır məsələni. Qəlbə bağlı olan məsələlərdir. İmam Sadiq əleyhissalam axir zaman imtihanlarından danışır. İmam Sadiq əleyhissalam buyurur ki, əbyanu minəş-şəms. Deyir ki, məsələ bizdə söz var, gün kimi aydındır. İmam Sadiq bu sözü deyir. Deyir, gündən də aydındır. Bu yandan deyir, çətin imtihanlar var, bu yandan da deyir, amma haqqı nahaqdan seçmək axirət zamanda. Günü görürsünüz, ondan da aydın. Çox amma azacaq. Nə ilə bağlıdır bu? Daxilləri ilə bağlıdır. İndidən danışaq, bu 10 gecədə danışaq, bilək ki, nə şeylər səbəb olur ki, adam həll edici məqamda
fəzilətli insanlara qarşı çıxır, bir ömür onlara bağlayan deyə və nələr səbəb olur ki, insan bəzən onlardan kənar olsa da həll edici məqamda birdən görür onların yanındadır. O haqqında danışacaq, o haqda danışacaq. Vilayət çox dolaşıq məsələdir. Həm də vilayət çox sadə məsələdir. Vilayəti qəbul eləmək çox asandır, həm də vilayəti qəbul eləmək çox çətindir. Daxilə bağlıdır. Kimin üçün asandır, kimin üçünsə çətin. O daxili araşdıraq, bilək. Onda özümüz haqqında da qənaətə gələcək. Otur özü araşdırdın, amma o gün filan kəs bir dənə söz dedi. Bilirdin, düz deyir, mübahisə edirdin. Nəyə görə idi bu? Bəlkə bu xislət sən içində qalacaq. Bir gün haqqın imamına da belə yanaşacaqsan. Bir haqq sözü həzm eləyə bilmədin. Nə mane oldu? Axı özün bilirsən o düz deyir. Zubeyr haqqında bax İmam Hüseyn bu sözü deyir. Zubeyr düşmən olur Həzrət Əli ilə. Qılınc çəkir Həzrət Əliyə qarşı. Gəlir, cənazəsini gətirirlər. İmam Hüseyn Həzrət Əli ilə vuruşub ölüb. Əli əleyhissalam deyir ki, bu indi bədbəxt olmadı. Bu Zubeyr, Peyğəmbərin sahabəsi. İndi bədbəxt olmadı. Bəs nə zaman oldu? Hələ Peyğəmbər zamanı idi. Peyğəmbərimiz mənlə Zubeyri Əli əleyhissalam öz danışır. Göndərdi bir məmuriyyət üçün. Bir cəsus qadın var idi, məktub aparırdı müşriklərə bizdən. Xəbər aparırdı. Peyğəmbər mənlə Zubeyri göndərdi. Dedi, gedin o qadından o məktubu alın. Deyir, ikimiz getdik, Zubeyr əvvəl getdi qadını dilə tutsun, qadın onu anlatdı, dedi, məndə məktub zat yoxdur, inandırdı. Zubeyr gəldi, Həzrət Əli öz danışır, mənə dedi ki, məktub zat yoxdur. Dedim, Zubeyr, Allahın rəsulu deyir ki, onda məktub var, Allahın Peyğəmbəri. İndi mən gedib alaram. Əli əleyhissalam getdi, o casus qadından o məktubu aldı. Əli əleyhissalam özü deyir, o anda onun ürəyində mənə qarşı həsəd yarandı. Neçə il bu həsədi ürəyində qorudu, saxladı. İndi gəldi nəticəsini göstərdi ki, bu həsəd səbəb oldu ki, həll edici məqamda bu mənə qarşı qılınc çəkdi. Məndən düşmən oldu. Məndən vuruşdu. Bax, bu ürəkdə olan həsədi konservləşdirib saxladı ürəyində. Zubeyr bilirsiniz kim idi? Gəlib Əlinin evinə hücum çəkəndə hamı, heç kəs yox idi. Zubeyr qılınc çəkdi, çıxdı, dedi ki, mən Əlini qoruyacam. Bədəni Həzrət Əlinin yanındaydı. Amma o bədənin, ruhun içində həmin o həsəddə qorunub qalırdı. Gəldi, o məqamda özünü göstərdi, özünü büruzə verdi. Birinə qarşı paxıllıq elirsən, onu vurmaq üçün namərdlik elirsən, dini qalxan elirsən, belə adamlar çox deyindi. Ürəyində ona qarşı paxıllıq var, bilmir necə vursun. Deyənməz axı, mən ona paxıllıq elirəm. Din əsaslar gətirir, dinə uyğun addım atmadı, filan şey dinə uyğun deyildi. Gəlir, dini sipər eləyir, başlayır öz şəxsi davasını din adı ilə aparmağa. Bu insanlar sabah potensial olaraq vilayətə qarşı çıxan adamlardır. Bu xislət olan adamlar. Çox araşdırasan gərək özünün üzərində, üzə çıxardasan daxilindən. Axı Kərbəla yoxdur. Kərbəla olsa bir anın içində özü üzə çıxacaq. İndi ki, Kərbəla yoxdur, gərək özümüz təhlil eləyək. Və bu bəhslərdə deyəcək, nələr səbəb olur, insan vilayətə qarşı çıxır, nələr səbəb olur, insanlar vilayəti rahat qəbul eləyir. Biri görürsən, bir ömür imamın yanındadır, nə qədər qəribə məsələdir. Bir ömür imamın yanındadır, Ayətullah Behcət İbn-i Mülcəm haqqında deyir ki, bəziləri pərvanə kimi imamlarının başına dolanır bir ömür. Pərvanə kimi imamının başına dolanır, axırda imamının qatili olur. İbn-i Mülcəm belə idi. Bir ömür imamın yanındaydı, axırda imamın qatili olur. Başqası qatil kimi gəlir Peyğəmbəri öldürməyə, bir anın içində Peyğəmbərin aşıqı olur. Və Peyğəmbər yolunda sonra da şəhid olur, yadımdan çıxdı deməyə. O yolda şəhid olur sonra. Kökləri araşdırsaq, təəccüblənməyəcək. Kökləri araşdırsaq təəccüblənməyəcək. O cavan ki, əlində qılınc gəlirdi Peyğəmbəri öldürməyə, o bilsəydi ki, vilayəti qəbul eləməyin kökü nədir, özü bilərdi ki, mən əslində Peyğəmbərə düşmən deyiləm. Özü barədə deyərdi. İbn-i Mülcəm bilsəydi ki, Allah dostu ilə düşmənçiliyin kökü nədir ürəyində, ürəyinə baxsaydı, özü bilərdi ki, mən Əlinin dostu deyiləm. Əli əleyhissalam açıq demişdi ona ki, sən məni öldürəcəksən. Demişdi ki, onda siz məni öldürün indidən.
Əlim qırılsın mənim ki bir gün sizi öldürəcəm və yaxud da məni sürgün eləyin, uzaqlaşdırın özündən. Dedi, yox, cinayətsiz cəza vermək olmaz. Mən qeyb elmi ilə deyirəm, baxıram sənin ruhuna deyirəm. Bunu çox danışmışam. Təkrar da olsa bir də deyirəm, keçmiş söhbətlərdə demişəm, İbn-i Mülcəm Yəmən əhalisindən idi. Yəmən əhalisindən. Yəmənlilər əleyhissalamın aşığı idi. Qərar oldu ki, 10 nəfərdən ibarət heyət göndərsinlər Əliyə beyyət eləmək üçün. 100 nəfəri seçdilər. O 100 nəfər içindən 70'ini seçdi. 70'i 30'unu seçdi. 30'u 10'unu seçdi. Onun içində İbn-i Mülcəm var idi. 10 nəfər Əlinin görüşünə gələndə bir nəfər ki Yəmənin adından danışacaqdı, o İbn-i Mülcəm idi. Yəni ən layiqlisini seçdilər. Əliyə beyyət eləməyə gəliblər. O çıxışın qutaran kimi əleyhissalam dedi, adın nədir dedi, Əbdurrəhman İbn-i Mülcəm. Əleyhissalam dedi, inna lillah və inna ileyhi raciun. Hamımız Allahdanıq və ona sarı dönməliyik. Və orada xəbər verdi. Əvvəl gündən ömrü boyda Əlinin yanında axıra yaxın belə və Əlinin qatilinə çevrildi. Görün məsələ nə qədər mürəkkəbdir. Bütün əxlaq dərsləri, bütün moizələr, namaz, təvaf, hamısı bunun üçündür ki, Allah dostuna təzim eləməyi bacarasan. Bundan gözəl nə söz deyim sizə? Namaz, oruc, təvaf, səy, əzadarlıq, nə bilim, moizə, əxlaq dərsləri, hər şey nə olsun yəni? Axırı budur ki, qəlbində bir vəziyyət yaransın ki, Allahın dostuna təzim edə biləsən, ona təslim ola biləsən. Əgər bu nəticə olacaqsa, hamısının mənası var. Yoxdursa, boş fırlanmaqdır. Kəbə ətrafına, boş, daş başına fırlanmaq. Heç nə, mənasız bir şeydir. Dinin bütün hökmləri bunun üçündür ki, qəlb hazır olsun, imaməti tanıyasan, Allahın vəlisini tanıyasan. Odur ki, əleyhissalam buyurur ki, ənə salatul müminin və siyamuhum. Mən möminlərin namazı və orucuyam. Əxlaq nə üçündür? Oturaq burada məsələn əxlaq der. Ay cəmaat, gəlin yaxşı adam olaq. Təbəssüm eləyin, baxın, məsələn, onun üzünə belə gülün. Təbəssümlə. Xoş əxlaq adam olaq. Cəmaatla mehriban olaq. Qəzəbli olmayaq. Nə üçündür bunlar hamısı? Bunlar hamısı onun üçündür ki, Allahın vəlisinə bağlanasan. Əgər nəticəsi bu olmasa, o əxlaq ən böyük fəsaddır. Vilayətsiz əxlaq, itayətsiz əxlaq ən böyük əxlaqsızlıqdır. Ən böyük fəsaddır. O təhlükəli əxlaqdır. Yenə o birisi fəsad eləyib, bir gün ayılacaq, bu özünü bu əxlaqla məst eləyib, aldadıb, həmişə də azğınlıqda qalacaq. Ona görə deyir ki, 70 peyğəmbərin əməli ilə gəlsə qəbul olunmayacaq. Mən bunu dedim. Biri deyir, ədalət əla bir şeydir, ədalət belədir, ədalət elədir. Biri deyir, azadlıq belədir, biri danışır. Nə bilək ki, bu ədalətdən danışan düz danışır, yoxsa alladır cəmaatı? Ən sadə yolu, bax gör, ədalətli insana bunun münasibəti necədir? Ədalətdən danışır, ədalətli Əliyə təzim edirsə, düz danışırdı. Ədalətdən danışır, ədalətli Əliyə düşməndirsə, sözlərinin hamısı boş sözdür. Ədalət mücərrəd bir anlayışdır. Onu Allah konkretləşdirir. Bütün gözəlliklərdən ki sən danışırsan, gözəlliklərin aşığı kimi göstərirsən, o gözəllikləri verir bir adama. Deyir, indi görüm sənin dəyərlərə münasibətin necədir? Dəyərləri verir bir adama, bütün dəyərlər bundadır. Buna təzim edə bilsən, dəyərlərə təzim etmirsən. Edə bilməsən, dəyərlərdən danışdığın hamısı hoqqabazlıqdır, oyunbazlıqdır, cəmaatın başını aldatmaqdır. Bu qədər sadə, aydındır. Aydındır. Allah belə imtihan edir. İhdinəs sıratəl müstəqim, mücərrəd anlayışdır. Bizi doğru yola yönəlt. Amma nümunəsi sıratəl-ləzinə ən'amtə aleyhim. Nemət verdiyin kəslərin yoluna. Doğru yol hamı deyir. Amma doğru yolda gedənə hörmət eləyə bilsən, deməli doğru yolu getməyin eşqindəsən. Yoxdursa yoxdur. Yalan şeydir. Kim qəbul, məsələn oturursan, 50 dənə dəlil gətirirsən. Haqq aşkarlanır. Adam deyib, buna baxı, qəbul eləmir. Niyə qəbul eləmir səncə? Düşüncədə deyil problem. Düyün var içərdə. İçərdə düyün var. Qəlbdədir məsələ. Qəlbdədir. Hədis buyurur ki, vilayəti kimlər qəbul eləyir? Əv mu'minun imtihanallah subhanahu
qəlbəhu bil iman. Buyurur ki, bu vilayəti ancaq Allah qəlbini imtihana çəkmiş möminlər qəbul edir. Əməldən danışmır, qəlbin imtihana çəkilməsindən. İmtihana qəlbin çəkilməsində bu barədə inşallah danışacağıq. Əmələ baxmayın. Vilayəti əməllə əlaqələndirmir. Buyurur ki, qəlbi Allah imtihan eləyir. Nur gördüsə vilayətin nəsib eləyir, görmədisə xeyri yoxdur. Bu qəlbə aid bir məsələdir. Bu Allahla bəndə arasında olan ən son dayanacaqdır, sirdir. Heç kəsə bəlli deyil. Vilayət qəlbin incəliyinin göstəricisidir. Qəlbin sağlamlığının nəhayət göstəricisidir. Yoxsa şeytan 6000 il səcdə eləyə bilər. Adəmə səcdə eləyəndə bəlli olur ki, səcdəsi düz idi ya yox. Adəmi ortaya gətirəndə bəlli olur. Bu çox incə bir məqamdır. Qəlbin vəziyyətinin güzgüsü vilayət məsələsidir. Ona görə buyurur ki, gözəl hədisdir. Bunu deyirəm, sözümü yekunlaşdırıram. Çox gözəl sözdür. Mənim özümə xoş gəldi. Çox xoşdur. Bütün sözlər gözəldir, hədislər. Amma bu hədisin burada çox yeri var. Buyurur ki, cəmaatı İmam Sadiq əleyhissalam dəvət eləməyin vilayətə. Qəribədir, deyir, dəvət eləməyin. Bu mənada yox, yenə də deyirəm, deyən israr eləməyin. Çox təkid eləməyin vilayəti sübut eləməyə. Dalınca gözəl söz buyurur, maraqlı söz. Buyurur, fə innəllah izə əradə bi abdin xeyra əxəzə bi unuqihi fə ədxələhu fi hazəl əmr. Deyir, Allah birinə xeyir iradə eləsə, boynundan tutacaq, gətirib vilayətə daxil eləyəcək. Boynundan tutub gətirəcək. Gəl, keç bu yana, sən mənim adamımsan, çox səs-küy salma. Çox qışqır, bağır salma, sən özü deyir, mən düşmənəm Əliyə, Peyğəmbərə. Allah boynundan tutur, deyir, gəl, sən onların adamısan. Özündən xəbərin yoxdur. Bu bəxtəbəxtdir. Bəxtəbəxt Allah baxır, bundan xoş. Yox, bu qəlbə aid məsələdir. Bəzən qəlb o qədər nuranidir ki, zahirən bilmir, Əliyə düşmən kim aparır özünü. Amma Allah deyib, boynundan tutar, gətirər. Səs-küy salma, qışqır, bağırma, sən haqqın, həqiqətin tərəfdarısan əslində. Allah qəlbindən nəsə görür onun. Bax, o nələr, nə görsə Allah adamı vilayət yoluna çəkir. Və nə görsə özü öldür, itayət eləməyəcək, indi baxma möhür qoyub Əliyəm Vəliyullah deyir. Nə var ürəyində ki, sabah vadar olacaq ki, ona düşmən olsun, bax, o barədə danışacaq. Hasibu qəblə ən tuhasəbu, hasibu ənfusəkum. İndidən özünüzü hesaba çəkin. 10 gecənin məclisi kimi münasib bir fürsət yoxdur ki, insanın qəlbi incəlsin, Əhl-i Beytin vilayətini qəbul eləmək üçün. Bu 10 gecənin qədrini bilin. Münasibdir. İmam Hüseyin əleyhissalam kimi qəlbi vilayətə hazırlayan ikinci dəyər yoxdur. İmam Hüseyin məclisi kimi qəlbi vilayətə hazırlayan ikinci dəyər yoxdur. Dedim sözümün əvvəlində ki, başqa məzhəblərdən də gəlib İmam Hüseyinə qoşulmuşdular. Başqa məzhəblərdən gəldi, qoşuldu İmam Hüseyinə. Dəstək verdilər. Amma özünü Əlinin tərəfdarı hesab edən düşmən oldu İmam Hüseynə. Şimir Əlinin yanındaydı. Siffeyn də yaralanmışdı, Əli ilə vuruşurdu, Əli ilə bir yerdə vuruşurdu Muaviyyəyə qarşı və Əlinin yolunda yaralanmışdı. Bu Şimr idi, Zuheyr kim idi? Zuheyr 3-cü xəlifənin adamı idi. Məsləki, məzhəbi o məzhəb idi. Yəni mənasına deyən Əli əleyhissalamı görmüşdü, Əlini qəbul eləməmişdi. Mənası bu. Zuheyr Osmanlı məslək idi deyirlər. O əqidədə idi. Əli əleyhissalamı görmüşdü, qəbul eləməmişdi. O döyüşdəki deyirlər Salmanla olub, 2-ci xəlifənin dövründə bir yerdə olub. Bax, Salman o döyüşlərdə iştirak edib. Əli əleyhissalamı qəbul eləməmişdi. İmam Hüseyin neynədi bilmirəm. Neynədi bilmirəm. Qaçır İmam Hüseyinlə, başqa qidənin adamıdır. Görmək istəmir İmam Hüseyini. İmam gəlir çadırını qəlblərdən, İmam xəbərdardır, Allah o sirri açıb. Bilir ki, bunda nəsə var. Çadırını salır onun yanında, bu hey qaçır. Bir yer olur, deyir, oturub çörək yiyən yerdə xeymənin qapısı açılır, deyir, Hüseyin ibn Əli səni çağırır. Üzün turşudur. Bir adam xoşlamadığı adamı çağıranda necə olar? Üzr istəyirəm, cəsarətli, bəlkə də amma belə olanı budur. Yəni, sən bir deyərsən, bu da məndən əl çəkmir. İmam Hüseyin bu münasibətdə olan adamdır. Üzünü turşudur. Xanımı deyir ki, get gör nə deyir.
Deyir ki, bilirəm də nə deyəcək, adam lazımdır ona bu saat. Adam gəzir, mən də deyəcək ki, qoşul mənə, mən də istəmirəm axı üzbəüz olum ondan ki, ona hələ bir yox deyim, üzünə deməyə çəkinirəm. Xanımı deyir ki, ədəbsizlik olar, heç olmasa get özünə denən, Peyğəmbər nəvəsidir, Zəhra balasıdır. Biraz nəsə fikirləşir, durur, çox könülsüz gedir İmam Hüseynin görüşünə. Mən o çadırda nə baş verirdi, mən bilmirəm. Çox da qısa zaman, tarixə də bəllidir, tarixə də qaranlıqdır. Çıxır oradan gəlir xanımı baxır, görür, bunun üzü nur saçır. Heç həmin Zuheyr deyir bu. Gəlir xeyməyə daxil olmur, deyir, xanım, mənlə işim var, mənə qulluğun sözün. Deyir, nə oldu? Deyir, heç nə, mən oldum Hüseynçi. Mən İmam Hüseynlənəm. Sən də Allaha tapşırıram. İsrar edir ki, mən də gedim, deyir, yox. Deyir, bəs Zeynəb, deyir, nə sən Zeynəbsən, nə mən Hüseynəm. Sən qayət get. Deyir, ayrılıb gedəndə deyir ki, Zuheyr, amma bir xahişim var. Mənim sözüm səbəb oldu gedəsən İmam Hüseynlə görüşəsən. Qiyamət günündə Hüseyn sənə şəfaət eləyəndə xahiş elə anası Fatimə Zəhra mənə şəfaət eləsin. Mənim nəzərindən kənar qoymasın. Bu gecələr yeri var da biz də müraciət eləyək ki, bizim dürəyimizə bax, dəyiş bizi. Zuheyri bir anın içində necə dəyişdin? Zuheyr Əliyə hörmət eləmirdi ki, biz Əliyə hörmətsizlik eləmişik. Biz Qədr gecəsində Əliyə əza saxlamışıq. Ya Əbu Abdillah, biz anan Fatimə Zəhranın əzadarları yox, sayılmırıq ha? Bunları saymırsan, bizim də qəlbimizə bax, bizim də qəlbimizi dəyiş, necə Zuheyri bir anın içində dəyişdin. Zuheyr belə bir məqama çatdı ki, Aşura günü moizə eləyirdi, düşməni çağırırdı ki, bu Hüseyndir buna, yuxudan ayılanda da belə ayılasan. Ayıldı, dedi ki, kimə qarşı vuruşursunuz, Peyğəmbərin balasıdır bu, Hüseyndir. Axırda da İmam Hüseyn tək qalanda neçə nəfəri çağırdı, 4-5 nəfəri. Meydanda tək qalanda dedi, ay Zuheyr, ay Həbib, ay Müslüm, hardasız? Görün neçə nəfər, 4-5 nəfəri çağırdı, Əbəlfəz ağanın da adını çəkdi. Qalxın, Peyğəmbərin ailəsini müdafiə eləyin. Görün Zuheyr hara getdi, çatdı. Bu gecə istəyirəm Müslüm ibn Əqili yad eləyək. Müslüm ibn Əqil çox məzlumdur. İmam Hüseynin peykidir, İmam Hüseyin onu göndərib Kufəyə, onun məktubunu aparıb. Kufəlilər dəvət eləyib, beyyət eləyiblər Müslümə. Sonra İbn Ziyad şəhərə gəlib hamısını alladıb. Neçə günün içində indi hamısı dönük çıxıblar. Müslüm tək qalıb. Bir şəhər küfrün içində. Bir şəhərdən ibarət namərdin içində Həzrəti Müslüm tək qalıb. Çox qəribdir. Heç biz çox vaxt dərk eləmirik Həzrəti Müslümün məzlumiyyətini. Bir şəhərdən ibarət namərdin xiftən namazını qıldı, bir şəhər hamısı başına toplaşmışdı. Bu günlərdə baxdı, gördü arxasında bir dənə də adam yoxdur. Bir dənə də adam yoxdur. Tək başına döyüşdü. Bilirsiniz necə döyüşürdü? Yaxın düşə bilmirdilər Müslümə. Hər tərəfdən daş yağdırdılar. Nə qədər dəstə göndərdi İbn Ziyad, Müslümü tutdular, gətirdilər. Tutub gətiriblər, baxır Mədinə yoluna ağlayır. Baxır Mədinə yoluna ağlayır. İbn Ziyad tənə vurur. Hə Müslüm, nə oldu, ağladın? Siz bilmirdin ki, siyasət belə şeylər tələb eləyir. Nə tez ağladın? Bilmir ki, bu Hüseyni düşünür, özü üçün ağlamır. Bunun gözü qalıb Hüseynin yollarında ki, Hüseyn Zeynəbin əlindən tutub, Rüqəyyənin əlindən tutub Kufəyə gəlir. Göz gəzdirir, baxsın, görsün, adam var bir nəfər bunların içində ki, ona vəsiyyətin eləsin. Göz gəzdirir, birini görür ki, bəlkə bunda biraz insanlıq qalıb. O da kimdir? Şureyh qazi. Şureyhə deyir, gəl sənə vəsiyyət eləyim. O baxır İbn Ziyada. İbn Ziyad deyir, get.
Deyir, yox, qulağıma deyəcəm. Yenə baxır İbn Ziyada. İbn Ziyad deyir, get vəsiyyətini eləmək istəyir. Gör nə deyir. Qulağına deyir, Şureyh, Hüseynə xəbər elə. Xəbər elə ki, Kufiyə gəlməsin. Nə qələt elədim, məktub yazdım, nə səhv elədim, məktub yazdım ki, gəlsin Kufiyə. İndi mənim qərib ağam qadınlarla, uşaqlarla bu şəhərə gəlir ki, bir şəhər vəhşi, yırtıcı heyvanlardır. Xəbər elə ki, deyir, elə ayrıldı, getdi İbn Ziyada, dedi ki, bunu deyirdi. İbn Ziyad ona baxdı, dedi, bir vəsiyyətə də əmanətdarlıq eləmədin. Bir vəsiyyətə də əmanətdarlıq eləmədin. Çox xəcalət çəkə-çəkə şəhid olur. Amma Allah ona bir yerdə kömək eləyir. Mən düşünürəm niyə? Deyir, susundan yanır, gətirirlər, su verirlər. Su içmək istəyəndə dodağının qanı qarışır, su içə bilmir. Bəlkə də Allah iradə eləyib ki, Müslim də susuz şəhid olsun ki, qiyamətdə xəcalət çəkməsin İmam Hüseynin üzünə baxanda. İmam Hüseyn və yaxınları Əli Əsğər susuz şəhid oldusa, Müslim su içə bilmir, dünyasını dəyişir. Bugün o əzəmətli kərvan gəlir çatır Kərbəlaya. Allahümmə baxır İmam Hüseyn, deyir, bu çölün adı nədir, deyirlər Kərbəla. Allahümmə əuzu bikə minəl kərbi vəl bəla. İlahi bəladan, müsibətdən sənə pənah aparıram. Peyğəmbər xəbər verən yerdir bu. Çadır qurun burada. Yolda çox dayanacaqlar olmuşdu. Amma uşaqlar da baxır görəsən nə baş verir. Görürlər İmam Hüseyn burada çox diqqətlə çadır qurur. Əbəlfəz ağaya deyir, öz çadırı burada qur. Uşaqlar yavaş-yavaş hiss eləməyə başlayır ki, burada qalacaqlar. Hiss edirlər, burada qalacaqlar. Axı bu uşaqlar çöldə yaşayan olmayıblar, şəhərdə böyüyüblər. O tikanlı çöldə qalanda hamısı qaçır bibiləri Zeynəbin üstünə. Ki, bibi burada niyə dayandıq? Xanım sözü dəyişir. Cavab vermək istəmir. Sözü dəyişir. Bugünkü gün idi ki, sabahki gün Həzrəti Zeynəbi hörmətlə, izzətlə kəcavədən yerə indirirlər. Elə ki, Zeynəb ayağa qalxır, kəcavədən yerə düşsün. Qasım gəlir qabağa, Əli Əkbər gəlir, Əbəlfəz gəlir, İmam Hüseyn gəlir. Biri dizin yerə qoyur ki, xanım qədəmini onun dizinin üstünə qoysun. Biri əlindən tutub. Bir nəfər deyib, baxırdım, bu qadının nə qədər əzəməti var. Soruşdum, bu xanım kimdir? Dedilər, tanımırsan, bu Əli qızı Zeynəbdir, Zəhra qızı Zeynəbdir. Bir nəfər kaş olaydı, gəlib baxardı həmin o xanımın vəziyyətinə Məhərrəmin 11-ci günü. O xanım ki, Əhl-i Beytin əzizləri onun müqabilində dayanmışdılar, ona təzim edirdilər. Atdan yerə inəndə hərəsi bir tərəfdən qarşılayırdılar. İndi həmin o xanım tək qalıb çölləri gəzir. Hüseyn, Hüseyn deyir, bir nəfər yoxdur əlindən tuta, baş sağlığı verə. Bir o uşaqları mindirir kəcavələrə, dəvələrə. İmam Hüseyn şəhid olandan sonra karvan istəyir getsin. Xanım bir uşaqları mindirir dəvələrə, deyir, bir nəfərə qoymaram naməhrəm əli dəysin Hüseynin balalarına. Özü mindirir, dost da düşmən də baxır, deyir, gördülər ki, qızları mindirəndən sonra xanımları yerbəyer eləyəndən sonra oturdu yerdə, gözü dikildi bir nöqtəyə. Bəlkə də keçmiş günlərini yad elədi xanım Zeynəb. Ondan sonra dedi, qızlarım, balalarım, dayanın gəlirəm. Gördülər, qaça-qaça getdi İmam Hüseynin cənazəsinə tərəf. Üzün qoydu İmam Hüseynin o kəsik boğazına. Bilmirəm nə danışdı. Ondan sonra qaça-qaça getdi Əlqəmin kənarına, Əbəlfəzin cənazəsini tapdı. Bağlı qollarını göstərdi. Ay qeyrətli qardaşım, bax gör bacımın qollarını bağlayıblar. Axı məni sən gətirmişdin bu çölə. Məni Hüseyn gətirmişdi, Qasım gətirmişdi. İndi bax gör, şimirlə gedirəm. Gör nə vəziyyətdəyəm. Ondan sonra gəlir, yenə də özün salır qardaşının cənazəsinin üstünə. Mən üzr istəyirəm İmam Zaman ağadan. Xanım Zeynəbi bilirsiniz də necə ayırdılar Hüseynin cənazəsindən, qardaşının cənazəsindən.
Yəqin ki, bilirsiniz necə ayırdılar. Qamçısını çıxartdılar, xanımı vurdular. Baxdı, dedi, Hüseyin, and olsun Allaha, öz əlimdə olsaydı səni qoyub getməzdim. O qədər qalıb burada ağlayardım, canım bədənimdən çıxsın, ruhum bədənimdən çıxsın. Əla lənətullah aləl qavmiz zalimin.